geldim vaktinde. Herkese çok yaraşık. Evet. Size bildiğin cevabı. Bayramımız mübarek. Perşembeniz mübarek olsun. Ha. Gözümüzü kurdunu öldürdü. Ha, ne oynadık ama. Hamdolsun. Ne oynadık? Aşkaçılarımız. Bu boyda rəqsin qabağında evde oturabilmezler. Ham oynadı. İnşallah hamınız bizle beraber oynadınız. Hamı da bayram əhval ruhiyyə. Çok güzel. Deyirəm ki, elə fərəhlənmişəm, elə fərəhlənmişəm. Bir dəli şeytan deyim, od qoy bu çıya yandır. Ay Allah, eyni. Bayram vaxtı neynirsə. Allah haqqı. Sadəcə qəkaras yalamız hamısı yalan bir yabrıçılıq olur. Ona göre de öyle hesap edelim ki bu yanır. He. Allah koysa akşam. Fantazilerimizi güzlendirir ki. Güya ki baba yanır bu. He. Yandırmasın. Yok yok. Ay yeri gelmişken tongalarını ehtiyatla karşı veriyorum. Evlerin kemarında. Keçmişte bu lopa mopa atardılar. Biz balaca olanda bilmiyorum. Aa ben geliyordum he. Şehir yerinde olmaz. Yemek şehir binalara, balkonlara. He. Onun izleri de var kenarında. Sen Allah koy. Köylü koştuğuna bu bayramı qeyd edelim. Böyle neler diyorlar. Arzu olmak. Hə da belə gözlənilməz hadisə falan baş verməsin, adamın qanı qaralır. Allah eləməsə, Allah uzaq eləsin. Hər birinizi salamlayırıq. Əzizlərimiz, salamlayırıq sizi. Efən qarşısında bizi izləyən çox dəyərli izləyicilərimiz, torpaq çərşənbəniz, ilaxır çərşənbəniz mübarək olsun, canınız sağlam olsun. Hər zaman Allah sizə xoş günlər qismət eləsin. Çox ürəkdən deyirəm bunu sizə, hər zaman üzümüz gülsün. Mən arzu eləyirəm ki, evlərimizdə, ocaqlarımızda hər zaman qazanlarımız qaynasın. Mən arzu edirəm ki, qapıya atırlar, papaq atırlar. Allah heç bir ailəni utandırmasın. Yalanlar işıqı söndürüb, evlərində heç nə yox, taq qoysunlar. İşıqları söndürürlər, ya ki, evdə adam yoxdur. Ay Allah, elə ailələrin sayı sıfır olsun Azərbaycanda. Hə, valla, valla, hə, görsən ki. Bizə papaq atan olacaq da yəqin bugün studiyamıza. Sizə, bax, sənə, yox, sizin, bura, bizə, bura. Bax, elə biləm, evə deyirsən sizə. Evə, evə də ata bilərlər. Ha, bura atsınlar, hər şeyimiz var. Allaha şükür, şəkər bunlar. Süfrəmiz doludur, çox şükür. Qoğalımız var ki, 2 kilo gəlir, qoğala bax. 50 dənə adama bəsdir. Sənə də hay lazımdır. Sən də, hə, də. Qoy orada, dekorur adı, fındıqdan, qozdan qoy olsun. Yəni, varımız, aa, nə gözəl, var, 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 niyə də yox. Bax, hançalarımızın içi doludur. Elə bil, sən ki, yoxdur. Bu, belə götürür, bu. Gözəldir. Haa, çox zövqdən bəzirlər. Dinləri bizim hamısı da yeməlidir, haa, yalancı döv. Adətən görsən ki, böyle. Gəlin, Esmirə xan, gəlin. Gətir papağımı, canım. Çərşənbəniz mübarək. Xoş gördük, xoş gəlmişsiniz. Xoş gəldiniz. Gətir, gətir. Haa, sənin papağın heç boş qalmasın. Heç vaxtı. Ay, eşi qızım, nə gözəl yaşlı. Gəlin, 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 gəlin. Qoğal da verirəm sənə. Çərşənbəniz mübarək. Sən üçün. 100 il gəlsin. Paxlava da verirəm sən üçün. Qoz da ver, qoz. Hər sən ver, ver, ver. Öldürəcəklər məni indi. Niyə? Acından öldürəcəklər. Qurban da onlar üçün də, onlara da verəcəm. Hamısı da verəcəm. Bayram mübarək olsun. Haa, maşallah, payımız çoxdur. Maşallah. Maşallah. Maşallah, sana xanım, xoş gəlmişsən. Necəsən, bayram mübarək. Eşidim, 2 gündür evdə işini tapmırlar sənin, papaq atırsan ancaq. Bayıl tərəfdə görüblər, torba əlində. Yox, qulaq falla çıxır, qulaq falla. Sən də o yandıydın. Bu yaşda başla. Papaq, yox. Sizin papaq atan vaxtınızı. Elgiz, başıma dönərəm. İlk öncə icazə verirsinizsə, mən elə... Adamlar papaq atırlar. Başda siz gözəl aparıcılar olmaqla, bütün, bax, Elgizlə izlə kolleksiyonu olmaqla, bax, burada əziz, dəyərli sənətkarlarımız, ekspertlərimiz oturmaqla, burada izləyicilərimiz oturmaqla və dəyərli vaxtlarını ayırıb bizi ekran qarşısında izləyənlərə hamısına demək istəyirəm ki, bu gözəl çərşənbəniz, ilaxır çərşənbəniz mübarək olsun. Neçə belə bundan gözəl bayramlara çıxasınız. Möhkəm can sağlığı ilə, bol ruzu bərəkətlə, hər zaman bir-birinizə can deyib can eşidəsiniz. Qaldı ki, papağa, bəli, elə düz tapmısan, biz Naidə xanımla əl-ələ verib papaqları gedir yatmağa. Yaxşı eləmişsiniz, əcəb eləmişsiniz, hələ başın bir cür saxlayır. Çox uzaq atmıyor. Həm ilaxır çərşənbə, həm də ki, bayram axşamıdır bugün. Orada hər birini təbrik edirəm. Mən də bütün mənim kollegalarımı, bütün teatrlarımı, bütün mənim sənət adamları, bax burada nə qədər var insanlar, hamısı dostlar, tanışlar, hamını, hər birini, qonşular, nə biləm, hər birini təbrik edirəm bu bayram axşamı. Bu il, bu il düşərli olsun, huzulu, bərəkətli olsun, qadabala bizdən uzaq olsun. İndi reklam girəcək. Əziz xalqım, Noruz bayramınız mübarək olsun.
İlahi çərşənbəniz mübarək olsun. Qazanlarınız dolu, süfrələriniz bol, canınız sağ, civləriniz də dolu olsun. Amin! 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 Canınız sağ, əhvalımız yaxşı sözlə işimiz əlçim var. Civləriniz dolu olsun deyək kimi Allah! Allah yetirsin, valla. Sənətkar başqa şeydir. Sənətkar bilir ki, həyatda insana nə lazımdır? İlk öncə can sağlığı və cibi dolu olsun. Dəst sana. Qalan hamısı düzələn. Amin, amin, amin. Yəni bir deyil, bir deyil. Əlbəttə, biz də qoşalaşmışıq bir neçə dəfə, biz də papaq atmışıq. Zülfiyyə, Allah haqqı, Zülfiyyə xanım papaq atmışıq. Ay Allah, heç gözləmirdim, bir ləzzət elədi mənə. Sizə gəliblər. Ay, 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 görəsən. Deməli, papaq atmışam, xəbəri yoxdur. Deyir ki, ay uşaqlar. Hə, uşaq bu uşaqlar deyir, bu papaq atı. Ay uşaqlar, daha bəs deyir, yoruldum. Deyirəm, yaxşı, böyük gəl sən necə. Deyirəm ki, ay Kübra xanım, dördüncü dəfə idi qapıdan papaq atırlar. Ürək geniş olmaq böyük şeydir. İndi bir neçə dəfə belə tanınmış adam var. Uşaqlar zəng eləyiblər ona ki, sizə papaq atmağa gəlirik də. İndi xəbərdarı qeyb, gələk laftan gedərdiniz. Çox böyük səhv eləmişsiniz. Laftan yaxşıydı. İndi tanınmış adam da ola bilər qapını açar, başı. Sən evə girmirlər ki, papaq nədir ki, qapıya atırsan, adam pay qoy qapıda, götürdün, get, düzdür. Bəli. Qabıl eləyirlər. Elgin, dinlandırım səni, mənim indi elə bir vaxtımdır ki, köçə-köçdəyəm. Eşdim, satmışsan evi. Bəli, evi satmışam, ona köçə-köçdəyəm. İnansın, baba ayaqları doktora deyirəm, heç bayram süfrəsi qonçasından heç nəyim yoxdur. Çünki mən köçə-köçdəyəm, mən o halda deyəm. Amma əhval ruhiyyə, yox, ev tapmamışam, hələli taparsın. Hələli kirayədə neyiniyim? Kirayə hələli. Tapana qədər, çünki ev iki daşın arasında tapmaq olur. Alacaq, alacaq, inşallah. Ucuz satdım. Mən də orada belə... Meyvəqdən zaddan vermişəm, eşitdim, hamısının içində. Nə var cibi, niyə qaçırsan, nə işin var sənin oradakı bir gecənin içində apar-topar qaçdın orada? Yox, qaçmamışam, hələ oradayam. Ayın axırına qədər mənə vaxt veriblər, hələ ki oradayam. Yazı qışdan bir yana deyir ki, sata. Qışdan bir yana deyir, daha satıram, satıram. Qışdan yox, neçə illəri, neçə illəri mən hə. Mən oraya köçəndən deyirdim, satıram. Məndə də bir əlgi problemləri. Nəyədən evi Montindeydi, çox bərəkətli evi var idi. Bəzi adamlar deyir ki, yazırlar ki, Kübra xanım bu qədər aktrisa, niyə bu köhnə evdə oturur? Əzizlərim, o evin elə bərəkəti var, elə gözəl bərəkətdir, elə gözəl huzuru var. Allaha and olsun. O mənim nəvəmin də qəşəng evi var, hamının qohumlarımın da. Hətta mənə çəkilişə qədə deyilir, sən orada çəkək, deyirəm, niyə? Mən öz evimdən çox xoşbaxtam, bərəkəti var. Ev satmaq, ev almaq, bu Montini satandan sonra çox peşman oldum. Çox peşman oldum və o cür ev tapa bilmədim bugünə qədər. Ay sağ ol, mənim evim odur. Qura xanım, mən sizə bir şey deyim, Kübra xanım. Şorbağıl elədim, stolun üstündə yayıram, yazıblar, niyə stolun üstündə? Bəli, mənim mətbəxim balacadır, yekə, dörd ayaq deyirlər ağız. Biz onu böyük evə qoydum, buradan yaydım, orada yığdıq. Mən sizə bir şey deyim, əsas o ev deyil. O evin yiyəsi, o evin yiyəsi ki, ürəyi açıqdır, ürəyi təmizdir. Ona görə evdə hamını, bax belə, xoş gəldim qəbul. Yadında Montilla da evin balacaqdır, amma nə qədər adam yoxdurdu ora, yadındakı qız. Bu xəmir yaymışdı demişkən, yaxşı yadıma düşdü. Bu atributların biri də bayram atributları çəkən bura paxlan var, qoğal, düzdür. Bu qoğal, bu klasik bizim Azərbaycan qoğalı var idi. Hansı ki, o qədər nazi olardı, qat-qat, barmağı belə basardı, qoğal axırıcan belə girirdi, barmağı qaldırdı, şap qalxırdı, elə bir təkər, lan nazi. 12 dənə lavaş olurdu, 12 dənə. İndi bizə deyilir, çörək kimi, çörək, xalın qalır. Bulka, yaxşı yürək, bulka, elə bir bulku yersən. Yax, xanımlar təmbəldir. Necə yanı, altın eləyirlər. Nə əlaqası yox, indi ayrı cür eləyirlər, onlar bir dənə yayırlar, üst-üstə qoyurlar, fırradırlar, belə-belə kəsənlər var. Mən yerin deyərdim, mən bu niyyətlə gedib oradan alaydınız. Allah ağızdadır, ağız qayıtdım uşaqlığıma. Bir ağdaşlı var. Bir ağdaşdı, Nizami metrosun yanında evində pişirir. Ay, nə gözəl. Aman, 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 o nə qoğal, o nə qoğal, o nə qoğal. Nə idi könül o qızın adı? Könül. Qoğal kişilərin, Səbrə. Səbrə, ağdaşlı qızıdır. Elə qoğal. Buradan çıxanlar, yerin dedim, üzgün. Ağzız da, qardaş, qurban olum sənə. Qoğalın birini neçə satlar? 2 manata, düzdür. Biz o 2 manatı verib,
Qoğal, qoğal bahadır. Qoğal bahadır. Hə, 2 manata satırlar. Bir dəqiqə, üzr istəyirəm. O qoğalı aldın, bir dişləyirsən, sonra da qalanı tullayırsan. Çünki yiyə bilmirsən. Çörəkdir, ağac kimi. Qoğallıq yox, bulki kimi, bulki yaxşı bir yer. Bilirəm, aynen. Bu qız 5 manata verir birini, sözün açılır. Qoğalın biri, amma kərə yağı tərtəmiz. Tərtəmiz kərə yağı. Ekoloji baxımdan tərtəmiz. Bilirsən ki, sən qoğal yiyirsən. 10 dənə qoğal istəmirəm, 2 manata. Bir dənə yiyərəm, 1 dənə. Fərli yiyərəm. Amma bilərəm ki, qoğal yiyirəm. Elgiz Yaduzda Şors küçəsində orada tində. Necə qoqallar satırlar, indi də var. Qoxuşa gəldi, rəziyanarı, o şeylərin qoxuşu gələrdi. Güləsində, Allah güləsində. Tələbə olan vaxtı, oradan keçərdi hamımız tələbələr. O rəziyanarın, daşının, nə bilim o, hilin qoxuşu gələrdi. Bir də keçərdi oyunlar, bir də keçərdi. Qoqalın güləsində hamısı olmalıdır. Keçmişdə o rəziyana ilə cirəni duza qatırdılar. Yiyərdilər. Hə, onu şirəklə nənələrimiz yiyərdik. Mən nənəməmiz eləyərdik. Eləmi? Bizə bloka girəndə artıq o rəziyana. Hə, çox gözəl. Nə bilim, valla, bu bayramdan irəli gələn o qədər gözəl adətlər var, ev tökmək, rayonlarda hamısı tökürlər, evi döşəklər. Bəli, bütün pəncərələr, tavanlar hamısı yoluq təmizlər. Neçə vaxtda hava yaxşıdır, amma istənilən halda təmizlik deməkdir, çox çıxardılar, palazları çırpırlar, ondan sonra evə əl gəzdirirlər. Ondan sonra pəncərəsindən çıxmış, onu da hamı eləmir, yenə də çox təəssüflə olsun ki. Qadır hamı eləmir, çünki xanımlarımız hər həftə ev yaxşılırlar da ona görə. Mən gələcəm, əvvəl şey deyəcəm, qızlar bir şey deyəcəm, rəhmətli anam deyirdi ki, il axır çərşənbəsində evdə yaxşı şeylər danışın. Həməşə belə bir-birinizə mehriban olun, ay bala. Can deyin, can eşidir. Birdən qafınızı güdən olan, birdən ərə getmək istəyən bir qız qafıya gələr, bir şey eşidər, gedər ürəyinə dərd eləyər. Yaxşı sözlər danışın. Elə buradan həqiqətən. Ay gözəllər, gəlin siz 200 milli paltar gəlin. Bu necə elegant qadındır. Gəl, sən nəsən? Siz, gəl hə. Paparını boşalt gəldi hə, paparınız gəlmə. Gəlin, gəlin, gəlin. Bu qadın o qədər belə pərvanə ilə mənim ürəyim gedir onun üçün. Bəli, bəli, çox gözəl xanım xatır insan. Necə siz qeyinməyi bacarırsınız? Neçə gündür gəlirsiniz? Siz nəsənə sahibisiniz? Pensiya alırsınız. Pensiya alıram, bəli. Xaricdə filan yaşamamısınız? Xeyr, Nizami metrosunun yanında olmuşam həmişə. Nənə-baba evlərimizdir. Ay, nə gözəl. Sizin nə qədər gözəl zövqünüz var. Təşəkkür edirəm, çox sağ olun. Məlum olmuşsunuz siz? Yox. Əyləş canım, əyləş, tək yaşayırsınız? Bəli, qızımla. Hə, qızınızla ikiniz yaşayırsınız. Qızınız nə sənə sahibidir? Qızım aktrisadır, müğənnidir. Bunun dardaqları manikürünə bax. Aktrisadır, qızım. Yeganə Orucuva. Yeganə Orucuva. Müsabiqələrdə olub. Çox gözəl, siz çox eleqantlısınız. Təşəkkür edirəm, çox sağ olun. Özünüzə baxan xanım. Çox tanıdım. Dönə, yosrağa gün, qapışıq eydiniz, belə möhtəşəm. Təşəkkür edirəm. İndi də maşallah olsun, indi də maşallah. Sən də nə yaxşı ki, milli paltarda gəlmişsən. Mən dedim ki, sabahları milli qiyginən Noruzdur. Siz dediniz. Hə, yadına saldım. Nə gözəl. Dostlar, qısa nədən sonra qaldığımız yerdə davam edəcək. Bilirsiniz, Azərbaycan Respublikasının xalq artisti bizim çox dəyərli sənətkar Nisa xanım. İrəlilər dəqiqələrdə verilişimizdə olmalıdır. Hələlik yoxdur, amma olacaq. Gözləyirik. Ona görə rahatlandım, biz olabilsəm ki, çıxamdım. Süper. Nəsə, mənim arzamda danışırsınız. Yox, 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 sağ olasın. Çək, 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 çək. Oy, boşu. Gözlə buna baxan, əsas buradır. Ay, içinin. Ay, bak, deyə atırlar qapınıza. Sənə qurban olaram, mənim gözəl nəvəm. Mənə təbrik edirəm. Bayramınızın barək olsun, öpürəm. Təbrik edirəm. Sən hara gedin, mən görmədim səni. Keçin şəri, keçin, keçin, keçin. Qılsın. Az sən nə gözəl bir nəri balamla gəlsin. Ay, gəlin içəri, içəri gəlin. Bax, bax, bu, mənim, az gəl, qurbandır sənə mənim bu kasıb evim. Bax, çək bu stolu. Çək bu stolu. Əsas budur, buna bəyəm. İndi şeydir, ağəli işdən gələcək, ağəli işə girib.
Ha, ha. Sen al, ne olur haber veririz. Ya, el eliydin ki en akrıncı benim evimde olaydın. Burada oturup yerdiniz. Kamera gelsin. Gelsin. Ben möcüzevi bir şey de pişirmişim. Bak, bak çeksin, bak bu dolmadı. Bak bu benim dolmam. Bak bu da pilavdır. Demlenir, bak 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 bak. Dünyada enginar deyilen bir şey var. Qara ciğerin dermanı. Bak, ben dünenden enginar pişirmişim. Sen hiç bilersen bu ne deyil. Sen bilersen bu qara ciğerini ilde ikinci defa bundan yesen, qara ciğerinin yağlanması böyle gelir. Bu enginardı. Bunu ben, indi deyirəm oğluma ki, bir ildi getirmişim. Limonlu suyun içinde buzluqda saxlayırdım. Bak belə, bu belə. Bu doğadı, maşallah yiyiblər. Doğam kalmıram, mənim doğam nevelerim. İndi gələcək, hə. Bak, sadə bir evim var, çox sadə. Ama o kadar istidir, o kadar rahat. Dünyanı mənə verdiniz, Allah'a and olsun. İndi yine döyəcəklər. Bak, dördüncü papaqdı gəlir. Ergiz, Könül, bütün kollektivimizi, ARV kanalını rəhbərliyindən belə hamısının Noruz bayramı mübarək olsun. Son çərşənbəmizdə Allah mübarək eləsin, könüllərici olsun. Həm belə iftar vaxtında Allah qoysa uşaqlar şey bəzi oruçlar gələndə açacaq. Allah can sağlığı versin. Əzizlərim, sizi öpürəm bağrıma və ən önəmlisi xalqımı təbrik edirəm. Mama qurban olsun sənə. Mən də təbrik edirəm hamını. Yaxın otur. Ergizdə təbrik edirəm. ARB kanalının bütün ailəsini təbrik edirəm. Və anamı da təbrik edirəm. Sağ ol, qadın. Aramızın mübarək olsun. Mən elə dedim ki, qonşulardır. Çünki papaq boş olar. Papaq doludur. Eybi yoxdur, eybi yoxdur. Ay Allah, oydan bak, vaxtımız var. Bizim millətimizə çox yaraşır. Allah çox hər yaraşır. Zaman bizə xoş günlər qismət eləsin. Məlahət xanım. Gözəl əhval ruhiyyədə ah, Allah. Axşama da pişirmisən? Yeməkdən tanışsaq. Mən aşımı dəmləyib gəlmişəm. Çox gözəl şəkildə. Gözəl şəkildə. Hə, pişirmisən axşama, ürəyim. Ay, mən elə bildim, bir saat üçdə gələcəm. Allahım məni sevir. Mən döşəmi aş eləyirəm. Ha, ama o da gözəldir. Səninlə Ağdaşa, o balamızın toyuna gedəndən sonra... Ay aman, o nə aşırı. Mən o qazmağı o gündən tutmuşam, o cür qazmaq eləyirəm. Yumurta ilə qatırsan. Qazmaq elə olmalıdır. Yumurta ilə qatırsan. Kərə yağı, yumurta. Kərə yağı, bax. Bir çay qaşığı da ora un qatıram. Niyə? Un qazmağı aşından dadlı olur. Onu qoyuram biraz təfiyyəndən sonra. Yumurta, qatıq. Döşürəm altına, bir də lobya. Hə, şabalı çad olsa onu da. Yox, bir də düyü. Ay, ləzzət. Dəmlədi bu dəqiqə. Evdə də heç kim yoxdur. Dəmə qoyub gəlmiş. Günəni ayaz gətirib. Papaq atmışıq. Mənim, valla, Quran haqqı, mənim evim həmsə qonaqlı olub. Papaq atmışıq. Həmsə qonaq qaralı, onun kibir atamın evi. Nə vaxta girmişsə, həmsə ocağın üstə qazanqayır. Mən 13 il, 13 il Rus ərarvatla bir yerdə yaşamışam. 76-cı il sentyabrın 20-sində vaxtınızı alıram o evə köçəndə, orada bir dənə rus qadın, Musiya, əri də Vasiya. Allahım dostum. Dedilər, ölərik, ayrı yerə getməyirik, yuxarıda bir ev boşaldı, ona Allah razı olsun, az neftiqin porona mənə hörmət elədər. O evi ona verdilər, o evi mənə yazıldı. 13 il mən o rusla qalmışam. Allah qəni-qəni rəhmət etsin, ayın 11-də Lütfiyənin ad günü idi. Lütfiyə Səfərova. Belə ağadada, əsək, yox. Aktyorlarımızdan kim olur, gələrdilər bizə, gecə də qalırdıq, döşəkləri salırdıq yerə. Lütfiyyənin iki oğlu vardı, o da yerdə yatardı balalarının yanında. Heç nə vecimizə deyildi, Allahın da olsun. Amma bugün bir-birinə qonaq gedəndə zəng eləyirlər, gəlim sizə. Can, Kübra xanım, can. Mehriban, siz narahat olmayın. Mən də gələndə deyəcəm ki, Şirbala. Sən neçə əziyyət çəkmək? O yerdə yatmaq, mən bir dostum var idi. Sovetskidə, abiz dostum. Mən özüm gəlib sizdə yiyəcəm. Onun dadı ləzzətini heç kim... Bak, buradan deyəm, incisə də deyəcəm. İncibəsə də deyəcəm. O qədər sevinirəm amma. Mən Sovetskidə balaca bir evi olan bir ailə. Bak, buradan oraycan. Amma o ev deyildi, o ev deyildi. Ay Allah, qışda yığılardıq o balaca evə, şabalıt qovurardıq. Söhbət eləyərdik, bir də baxardıq ki, latı oynayardıq, qış vaxtıdır, baxardıq ki, ay Allah, saat artıq 12-dir, necə gedək, qar yağıb və ev yiyəsi deyək ki, qalın hamımız burada.
Orada bir aile vardı, ailenin dostuydu o da. Aha. Bir ana, bir bala, onların evleri yok idi, hiç evleri yok idi. Mənim yadıma gəlir, bir dəfə oğla danışıram, inciyəm. Dey qadanam, inciməsin, niyə inciyir? Demək, indi o qadını və oğlu, indi hamı ev yiyəsi bir otaqda, hamız yıxılıb yatardıq belə. Hə, və illər keçdi, o çox kəsib adamlar idilər. Hamımız elə kəsib edirdi, də gəlçək. Bizdə kəsibi yox. Və bir şirkət, Azərbaycanda çox məşhur bir şirkət. Demək, tədbiri hazırlayır. Çox zəngin bir ailənin məclisidir. Çox zəngin ailədirlər. Çox tanınmış, çox hörmətli, möhtəmər bir ailədirlər. Mən də oradayam, qonağam. Və şirkət danışırlar, bu şirkət Azərbaycanda çox məşhurdur. Və dedilər ki, şirkətin rəhbəri hörmət olaraq bailə özü gələcək. Özü rəhbərli eləcək. Balamın canına and olsun. Ay, nə gözəl. Qapı açılır. Gecə. Hansı ana... Onların evləri padval idi, suyun içində. Çox vaxtı evin sahibi deyirdi ki, sən Allah, evciz, heç getməzsən, qoy qalsın, suyun içində yaşırlar. Ana və bala, bir oğlu vardı qadın. Gözünə, o da gördüm. Şirkətin rəhbəri bu oğlan, necədir sən üçün? Maşallah, o niyə xətimlə dəyişim? Burada deyirlər ki, kimin əvvəli, kimin ahir. Və mənim ad günümdə də burada, nəsə, adlar çəkməyəm, çox da incər məndən. Ad çəkmə, amma halal olsun. Oğlum da törəninin, bütün atributlarını o şirkət hədiyə elədi burada. Ya, neyə demək istəyirəm? Ay, sizə qurban olun, bugün biz kasımıq, bugün bizim evimiz yoxdur, bugün ola bilər ki, çörək tapmırıq yeməyə. Amma bu demək deyil ki, biz ömrünüzün axırına kim bəyə olacaq. Mübarizə aparmaq lazımdır, çalışmaq lazımdır, fikirləşmək lazımdır. İndi imkanlar çoxdur, yerlər çoxdur. Keçmişdə harada idi belə imkanlar var idi ki, maksimum gedib pambıq yuma göndərdə cəmatı, ya nəsə, məsələ deyirəm, amma indi... Ahir, sənət qazansınlar. Əlbəttə. Ağali gəldi, özüm bircə sənin saçını daradı, qoydum reklama. Ağali getdi işə girdi, gör nə gözəl. Aldılar işə. Hər gündə 50-60 man pul qazanır. Allah şükür. İndi demişəm ona. Ona demişəm, inşallah... Sənətkər gün ortaya qədər ac qalır, valla. Heç o gün ortaya qədər də qalmaz. Sənətkər heç vaxt ac qalmaz. Yenə papaq atmışıq bu məşhurların evinə, baxan. Kimə gəlib o gün görəsən, ay Allah. Gəlmişik Nərmin xanım gilə. Bu Nərmin? Hə, bu belə-belə. İndi papaq atıq görə bizə nə verəcək? Sağ olun ki, gəldiniz. Sağ olun ki, bizim bütün blok edib biləcəkdir ki, bizdə burada bayram vardır, çəkiliş var. Təşəkkür edirəm və bayramımız da mübarək olsun. Çox şad oldum, mən sizdə biraz nasazam, evdəyəm bir tər belə. Amma yəni, siz gəldiniz, daha yaxşı oldum da. Arkadaş bir ver gör, papağı ver gör. İki tane koz olamaz orada. İki tane koz mu? Ben sizi maç edeyim de. Ben sizi çok istiyorum. Bakın. Üç yaşar bura. Yok yok, koz iki tane. Yani. Koz iki tane. Koz iki tane. İki tane olsun da yok. Aslında evim, eşiğim size kurban. Ama hiç mi değil? Mahçaja kurban. Gəlmişik meyxanaçı Rüfət Nasosunun, Rüfət Kərimovun evinə istəyicilik qaçmalı. Müzik
Sizi. Ay siz onu vurur. Gel. Başta ARB kollektif olmağına, Elgiz'le izle kollektifi olmağına, bütün bizi izleyenlerin Noruz Bayramı təbrik edirəm. Allah hamıya uğurlu il qismət eləsin, gözəl günlər qismət eləsin, sağlam can qismət eləsin. Bayramınız mübarək olsun. Sən də, ailəni də Allah bunu sevindirsin. Ürəyinizin arzusu nə desə onu həyata keçirib sevindirsin inşallah. Həmişə dəyər babasınız. Xoş oldu ki, qapmasınız, gəlmişsiniz. Hatırladım. Mən də doldurdum. Axırda gördüm ki, xonça qutardı. Mən nə qoyub? Axırda götürdüm, yazdım. Bəxtini bir də sına. Qoyursam qoydum da 3 manat pul aparıram. Demək dostlar, bu gün bu gözəl gündə Arzu doktor bizim verilişimizdədir. Bizim dəyərli varikoz həkimimiz. Allah bu il hamını dərddən, sərdən uzaq eləsin. Bizim həkimlərimiz işsiz, gücsüz qalmağı arzulayaram mən. Çünki xəstələr olmasın. Və neyləyəcəksiniz onda siz? Onda başqa şeylər var. Həyat var, xəstəlik var. Yəni ki, işsiz qalmazlar. Gözəl həkimlərimiz var. Savadlı həkimlərimiz var. Bəli, Allah savadlı həkimlərimiz olması bitirəkdir. Allah dərd verirsə dərmanını da bizə belə bu mələk həkimləri verir. Bəli, amma yenə də biz arzu edirik ki, heç kim xəstələnməsin. Heç kim xəstələnməsin. Yox, əgər varikozunuz varsa, bizim dəyərli həkimimizin xidmətləri... Bütün xəstəxanalar bağlansın, doğum evlərini say artsın. Amin. Evlidir deyəcəkdir, şadlıq evlərini sayarlar. Doğum evlərində işləyən də həkimlərdir. Bəli. Başqa xəstəxanalar bağlansın, doğum evlərini say artsın. Bəli, xoşda bəli. Xoş olsun. Əbülfəz bəy. Baxaq. Ooo, mən kişi xeylağını bax belə. Bu şəkil, ay Allah. Elgiz bəy, mən dediyim kimi... Göstərdin zəhmət olmasa yaxından, bax. Bir şeydir belə əziyyət çəkilsin? 8 ildir, 9 ildir belə. 8 ildir, ha. Bəs həkimə getməm sən deyəcəm. Niyə? İmkan yox idi ki. Can, imkanım deyil, yox idi həkimə getməm. Əbülfəz mənim bir arası 8-10 ildir ayağında varikozdan əziyyət çəkir. Bugünlər bizə başvurub, eyni seansda hər iki ayağını əməliyyat edəcəm. Sizə ayaqlarını göstərmək istəyirəm. Bir dən göstərirdir. Baba beləncində bir şaxlarımız var. Burada da yaraları açıb, bir neçə dəfə. Yaxşı keçdi, çox sağ ol həkim. Mikrofon. Bayramınız mübarək olsun. Çox sağ olun. Həkimimizə də çox təşəkkür edirəm ki, yəni çox 10 ildir ki, nə əziyyət çəkirdim mən. Bir saatin içində mən bu əziyyətimi... Gəl götür. Gəl götür, çox sağ ol, həmişə sağlam ol, bayram mübarək olsun, var olasınız. Həkimdə nə demək istəyirsən həkimdə? Həkimə... Razı qaldın. Bəli, bəli, çox sağ olsun, kollektivini salamlayıram. Yəni kollektivlər çox gözəldirlər, həkimi də çox təşəkkür edirəm ki, mənim babaladan qutardı. Şükür, şükür, gözüm aydın olsun, təbrik edirik biz də səni. Gəl bu torta gülü, kişi tortun üstündə oturacaq, gəl. Gəl zəhmət olmaz, gedə bilərsiniz, çox sağ olun. Ayağını göstərmək istəyirəm. Haa, göstərim, mütləq, mütləq. 3 həftə əvvəl əməliyyat olub. Salam mələkim. Salam, keçmiş olsun. Gəl bax. Alqışlar, maşallah. Gəl tortu götür. Maşallah, maşallah. Çox sağ olsun. Gözün aydın olsun. Əla-yə əla, zərgər kimi işləyib, ey doktor. Çox sağ olun. Çox sağ olun. Sağ olun, buyurun. Mənə bax, demək 3-4 xəstə vermişik növbədədir. Sizi 50% güzəşdən eləyər. Hə, 50% güzəşdən eləyər. 50% güzəşdən bu qadına. Deyirəm də, deyirəm 4 nəfər indi bizdə eləməliyik, göndərmişik. Kişi, bunlarda limit var axı. Boş qaytamıram, əziz bayram günüdür. Deyirəm 50%. Bayramınız mübarək. Hə, çoxsa 50% güzəşdən eləyər.
İndi bir baxsın, bilmirəm axı, mən bu dizimdən çox şişim. İndi burada baxsın. Yox, xəstəxan dizsə, xəstəxan görməliyik. Qəbul edirik, qəbul edirik. Yaxşı. Oldu, 50% lazımdırsa eləyərik. Oldu, çox sağ olun. Allah ömrünüzü uzun olsun. Geçmiş olsun. Çox sağ olun. Buyurun, alqışlayaq. Yavaş çıxlasın. Buyurun, doktor. Demək, bütün, demək, kimin, bax, bu xəstə ilə bağlı problemi varsa, dəyərli doktorumuza müraciət eləsin. Doktorumuz çox məşhurdur Azərbaycanda, bilirsiniz, maşallah. Arzu doktor, niyə görə? Çünki peşəkar həkimdir. City hospitalda çalışır və damar cərrahı kimi bir çox ölkələrdə çalışıb, Türkiyədə çalışıb, Səudiyyə Ərəbistanı çalışıb, hal-hazırda Bakıda sizə xidmətinizdədir. Doktorun nömrəsini yazın. Görsünüz, kişinin ayağını gördünüz gözünüzün qarşısında. Hər həftə dəstə-dəstə görürsünüz. Vaxtımız çox azdır, Nisa xanım gəlir. Yaz, yazın, nömrəni yazın. 050-742-22-33 050-742-22-33 Arzu Vahidoğlu. Rayona gedirik, doktor. Elgün Hanım, təşəkkür edirəm. Hamınızın bayramını təbrik edirəm. Bütün həkimlərimizin, bütün artıq dostlarımızın, ailəmizin bayramını təbrik edirəm. Bizim missiyamız yenə də sizin təşəbbüsünüzlə davam edir. Ümumiyyətlə, damar xəstəliyi insanları hərəkətsiz bıraxan bir xəstəlik də ona görə bizim bütün regionlarda artıq müayinələrimiz də var və əməliyyatxanalarımız açılıb. Ən yaxın bizim missiyamız inşallah Naxçıvanda olacaq. 29, 30 və 31 həm müayinələr, həm də ki əməliyyatlar olacaq. 30-31. Bəli, Şafak Hospitalında. Sizə isə bütün ailəmdən, balaca bir ailəmdən təşəkkürümü bildirmək istəyirəm. Yaxşı ki, varsınız. Çox sağ olun. Yaxşı ki, artıq böyük bir ekip olaraq biz bu ili tamamlayacaq. Əlbəttə, yəni, Noruz bayramı necə istəyirsiniz, fırladın? Yəni, mənim ən çox sevdiyim bayramdır. Bayramımız mübarək, bizim xalqımızı təbrik edirik. Verilişin başında... Verilişin... Fırlatma fikrində deyirik, əlbızın ən sevdiyim bayramdır. Verilişin başında ən gözəl bir söz oldu. Ona iliştim ki, inşallah gələcək ilimiz də düşərli olsun. Bu ilimiz lap düşərli idi. Bu ildə də çox şey qazandıq. Bu il çox gözəl bir oldu, çox gözəl xəbərlər aldıq. Gələn ilimiz... Doktor ürək o qədər açıldı ki, belə yazın. Gələn ilimiz daha düşərli olsun. İnşallah. Yazın, yazın, nömrəni yazın. 050... 100, neçə? 742 22 33 Bax, yazın. Əla. Yaşasın bizim dəyərli doktorlarımız, o cümlədən də Arzu bəy. Var olasınız. Qısa aradan sonra qaldığımız yerdə davam edəcək. Bayramınız mübarək olsun. Çərşənbəniz mübarək. Axırı çərşənbədir, niyyət günüdür. Cəmaat bugün niyyət eləyəcək, axşam. Həm də Ramazan ərəfəsidir. Görün nə gözəl bir aya təsadüf elədim. Bayram bayrama qarışdı, çox gözəl. Niyyət günüdür. Bugün deyir, axır çərşəbədə insanlar niyyət edirlər. Niyyətinizi Allah qəbul eləsin. Allah çin eləsin. Nə arzu edirsinizsə, Allah çin eləsin. Toqal qalama, qapı pusma. Ondan sonra hamısı deyir, bugündür. O çərşəbəsində toqal. Amma bugün hamısı komplet şəkilində bir həyata keçirilir. Və il, yeni il, yeni il qədəm qoyur bizim ölkəmizə. Əsr, demək, bayram, yeni il. Bugün bayram axşamıdır. Sabah bayramdır. Əsas gün bugün təhvil olunur. Bu axşam, sabah biz bu günü bayram eləyəcək ki, il təhvil olundu. Ona görə də Allah ocaqlarınızı həmişə bərəkətli eləsin. Soyducunuz həmişə dolu olsun. Amin. Deyirəm ki, Pərvanə xanım gecə, axşam qonşulara qulaq pusluyə çıxsın. Üzüyü istəkənə suyla yoxlasın. Aydındır, günlər doktor, günlər. Bayraqdan gözəl xanımızı... Fizioterapeut, günlər doktor. Gözəl doktorumuz, valla mənim nəvəm neçə gündə ondan əlaqə saxlayır. Allah onu var eləsin. Amin. Allah ona can sağlayın. Yoldaşı bir möhtəşəm. Özü bir möhtəşəm. Hanımı ayrı bir möhtəşəm. Büyük də təzə sırğalar alıb, arz özünə. Görürsünüz. Amma bayraqlar dua eləyir. Bayraqlar gözəl xanımımız deyirdi ki... Formada girirlər Gülnar xanımın yanına, çıxanda belə gedirlər. Maşallah. Arzı rejistor gözü düşüb qızı sırğalarda. Elə mi? Əl qatıb özə ki, nə olar, onu versin deməyəm. Ay, ola, niyə verir? Cəmatın sırğalarını sənə yerməyirsin. Bayraqlar gözəl xanım da deyirdi ki, doğum evləri çoxalsın. Mən də bugünkü gündə deyirəm ki, o bala arzusunda olanlara inşallah Allah bu illəri gözəl balalar yetirsin. Demək, Gülnar xanımın özəlliyi ondan ibarətdir ki, bu adam
əməliyyatsız. Siz təsəvvür edin ki, skalyoz olan insanlar, amma gel vaxtında sökücəsən ona, o da var. Bu adam onu yox eləyir. Bu həqiqətən də inanılmaz bir şeydir. Yox, vaxtında deyəndə uşaqlarda lap tezisində düşsək, lap yaxşı nəticələr olur. Bəli, vaxtında. Hə, indi bax bu qadın bax bu şəkildə gəlmişdi bizim verilişimizə. Və yaxud da ki, xəstəxanaya. Siz onda onun halına baxın. Bu qadın necə möcüzələr yaradır. Fizioterapiya necə inkişaf eləyib. Bu fizioterapiya ilə sinirlər, ondan sonra oynaqlar, ondan sonra kifoz, ondan sonra skalyoz. Bunlar necə gözəl nəticələr əldə etmək olur. Artrozun özü. Yedirəm, daha keçirmiş olmasın, daha artroz. O təzə-təzə başlayanda yoxlamaq olur. Ona görə də bizim doktora müraciət eləyin. Gəlin, kimə gözəl mütəxəssis lazımsa bizim aksiyamızın həkimi Güllər xanıma müraciət eləsin. Sual verə bilərlər ki, bala, niyə? Xeyr ola. İndi mən də deyirəm ki, bu sadiqlərim azdır ya. Sizin gözünüzün qarşısında deyil hər şey. Görmürsünüz ki, bu adam necə peşəkarlıq nümayiş etdirir, özünüz bilin, məcbur deyil. Gedin başqa fizioterapevtlər yanına. Amma sonra mənə sonra zəng eləməyin. Deyin ki, kimsə məni getdi, bütün boş-boşuna heç bir nəticəm olmadı. Mən qulaqlarımı onda tutacağım. Ona görə də bayramınızı təbrik eləyirik. Çox sağ olun. Sizə can sağlığı arzu eləyirik. Sağ olun. Ömrünüz uzun olsun. Amin. Yaxşı ki varsınız. Sağ olun, çox sağ olun. Və rayonlara gedəcəyik. Bəli. Hansı rayonlar? Mən də inşallah ayın 30-unda biz Şəkidəyik, Allianz Klinikasında. Aprelin 13-də isə Lənkəranda, Avicenna Klinikasında olacaq. Belə isə hər gün Kəpəz Qospitalda fəaliyyətimiz davam edir. Birbaşa buna keçdim, amma bayramınızı təbrik edirəm hər bir kəsim. Bugün doğrudan çox sevincli gündür. Bizdəki hər ilin artıq üçüncü ildir ki, hər çərşənbələrdə biz burada oluruq. Çünki ikinci günlər bizim çərşənbələr burada olur. Həmişə bayramı bir yerdə keçirək inşallah. Doğrudan nə gözəl, bayram bir yerdə keçirmək. O qədər çox sevirəm, çünki mən adi günlərdə böyüklərin yanına getməyə qəti vaxtımız olmadığından bu bayramımızı Allah qoysa ki, böyüklərimizlə bir yerdə keçirəcəyik inşallah ki, fürsət olaraq bərəkətli, xeyirli, ruzili bir ilimiz olsun. Qaldı ki, xəstəliyə mümkün deyil ki, bayaq xanım dedi, xəstəxanlar bağlasın. Çünki fiziyoloji halda ki, insan yaşdaşır və həkimə ağrılarla müraciət eləyir. Biz deyək ki, xəstəlik olmasın, profilaktik səbəbdən həkimə getsinlər. Yəni, ağrımadan öncə yaşa bağlı olaraq həkimə müraciət eləsinlər və hər verilişimizdə də dediyimiz budur ki, əsasən işimiz oynaq, onurğa ağrılarıdır. Məsələn, qadınlarımızda bu daha çox rast gəlinir, diz ağrıları xüsusilə. Gəlir bizə xəstələr artıq 4-cü dərəcədir artrozla. El arasında dediyimiz duzlaşmadır bu. 4-cü dərəcə artroz əslinə baxanda əməliyyata göstərişdir. Amma bizim bura müraciət edən hər 10 xəstənin 8-i demək olar 4-cü dərəcədir. Yəni, əməliyyatlıq vəziyyətdə olur və əsayla adətən gəlirlər. Verilişimiz... Kəş tez gələr, amma inanın ki, bugünkü gün tib o qədər inkişaf eləyib ki, biz hətta əməliyyatlıq olan pasiyentlərə də kömək edə bilirik. İstər oynaq daxili inyeksiyalar vasitəsilə, istər fizioterapevtik metodlarla və bu da bugün müasir olan kifayət qədər yeni cihazlarımız var ki, onlarla kombinasiya şəkilində biz müraciət, daha doğrusu müalicələr elə bilirik. Və bu vaxta qədər hamı elə bilirdi ki, fizioterapiya deyəndə yalnız bir masaj və hansısa bir tokdan istifadə edir, adını da belə deyirlər, yox. Bugün fizioterapiya artıq kombinasiyalı, bir neçə üsulun birgə müştərək, belə deyim, tətbiqidir və bununla da biz istər bel yırtığı, boyun yırtığı, çiyin ağrısı, ayaqlarımızda olan ağrılarla, bəzən olur ki, biz arzu doktoruna birgə çalışırıq. Çünki diz ağrısı bayaqki qadında da əslində elə idi. Diz ağrısı və varikoz bir yerdə müştərək rast gəlinir və bunun müalicəsi demək olar ki, mümkündür. Yəni, vaxtında müraciət olunsa, müalicə etmək mümkündür. Çox gözəl. Doktor nömrəsini yazın. 051 525-17-17, 051-525-17-17, Kəpəz Hospital, Güllər Əhmədli. Və dostlar, bu Esmura xanım haqqında deyirlər ki, bu gün-gündən gözəlləşir, gün-gündən gözəlləşir, nə məsələdir? Ondan soruşur xanımlar deyirlər ki, o neyinir ki, elə gözəlləşir? Dedim, valla, bizim kosmetolog var, mən onu bilərəm. Nədir, Güllər xanım? Güneyl. Güneyl, sən də kosmetolog. Necə gözəlləşdirdi qız səni? Hələ kariyyətə getmək. Hələ kariyyətə getmək. Məndən razı qaldın. Çox,
Mikrofon var. Səndən narazı qalmaq olar. Səndən vallahi. Mən eşitdim teatrda dalımca danışmışsan ki, şeydir, nədir onlardır. İndi söz tapır. Dalımca dedim. Yox, belə belə. Bir dəfə. Bir dəfə şey. Qoy deyim də. Dalımca danışsın. Ay Allah, Nahibə öpürəm səni. Səni öpürəm barıma basın, əziz dostum. Bir gün indi oturmuşum. Deyirəm Nahibə, o nədir götürüb danışmışsan ki, Elgiz belə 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 belə. Bu mən elə demə. Elə belə bu bir şey deyirəm ha. Aha. Hə, deyirəm ki, bəs teatrda belə olmadı söhbət. Söhbət elə bir Allah aşkına. Dedim bəs nətər o? Belə bir də beynimə gəldi. Məndə var da elə şeylər. O gün teatrda o nədir danışmışsan? Gəldilər mənə dedilər belə belə. Belə belə nə? Heç dedim mən bilmirəm axı heç nə. Elə olmuyub. Söhbət elə olmuş, söhbət başqa. Hə, nəsə, mən sənə danışdım. İndi gülürəm, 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 ürəyim gedib gülməkdə, gözümdə yaş gəlir. İndi o söz olmaz, söz tapmadım, bilə deyir, belə-belə. Mən səni çox istəyirəm. Mən də çox istəyirəm. Sənin gözəlliyin çox vacibdir mənim üçün. Çünki sən aktrisasan, insanların qabağına çıxsan, qarşına çıxsan. Bu məsələni biz qız gələndə davam etdirən mövzunu həli keçid alırıq. Çox sağ ol. Özü ağırdan gəlmədi oğulub belə gözəl. Hətta bax, doğrudan ya, səmimi insanım, hər bir prosesdə gizlən, heç vaxtda gizlən bir şeyim yoxdur. Kosmetologa son 2-3 ildə ümumiyyətlə getmirəm. Hətta bunu yaxınlarımda... O biri sən nədir? O sənin əməllərinin nəticəsidir. Allah sənə yansın, sənə üzvə. Xanımlar bilər ki, alında botoks olanda qırış olmur da. Bu da mənim qırışda alınımdır. Ana dualarıdır o. Sən əgər yaxşı həkim olmasaydın, indi Quleybani kimi oturmuşdun burada. Niyə görə? Çünki həm... Amma sən deyəcək ki, gözəl, gün-gündə gözəlləşirsən, gün-gündə uğur gəlir sənə. Çox sağ ol. Uğurumun doğrudan bunu tam səmimi etiraf edəyim ki, bugünkü uğurumda, adımda, yəni bir... Belə deyim, ucalığımda sənin də payın var. Sizin də payınız var. Bunu heç vaxt unutmaram və heç vaxt danmaram. Allah deyir, səndən hərəkət, məndən bərəkət. Bəli, siz mənə uğur pəncərəsi açmışsınızsa, amma mən də bunu etmək üçün insan, yəni faydalı olmaq üçün nəticə göstərməliyəm də. Bəzən deyirlər, çıxırlar özlərini. Deyir o, məsələn, deyir, özü bir şey eləyə bilməyənlər var ya, dalca danışanlar. Deyirlər ki, çıxırlar efirdə özlərini reklam elə. Mən özümü nə vaxt reklam eləmişəm? Mən işimə həmişə reklam eləmişəm və göz qabağındadır. Haçansa özümlə bağlı, nə bilim, görünüşümlə bağlı, başqa bir də işimdən başqa nəyəsə reklam elədiyim olubmu? Yox. Ancaq işimlə, əvvəl və sonra nəticə eləm. Siz də çox sağ olun. Əvvəl və sonramız var mı gün? Var olun ki, bax, bu işdə bizə dəstək olun. İndi Resmus xanımızın xal qarşısıdır. Əvvəl sonramız canlıdır, özü gələcək. Nisa xanım özü də deyəcək, onun sözü var. Xanım haqqında demək istədiklər var. Baxaq. Bu kimdir? Bu kimdir Şahid? Oğlan. Baba nedir? Çocukba. Bəs bu kimdir? Çoş Eraba. Kız nedir? Çoş Eraba. Baba nedir burada? Çoşta. Bəs kız nedir burada? Şahik bu kimdir? Oğlan. Oğlan nedir? Kerala bahu. Aferin sana. Bu kimdir? Kız. Kız nedir? Paltarı. Aferin. Paltarı kim dikir? Kız. Aferin. Oğlan nedir? Oğlan. Aferin balama. Kız nedir? Kız. Alkışlayan. Rayana gedəcəyik. Elgiz. Aha. Çox dikkat, qısa dikkat, və net danışmaq istəyirəm. Bunu qeyd edim ki, 22 mart tarixində mənim dəyərli Cənub bölgəsində yaşayan ailələr ki, övladında autizm sindromu, Down sindromu, serebral iflic, kəkələmə, insultdan sonra nitqini itirilmə, eşitmə məhdudiyyəti ilə əlaqədar nitqində problem, psixoloji problem, övladınızı sadəcə olaraq profilaktik yoxlanışa gətirmək istəyirsinizsə, yəni uşağınızın yaşına uyğun olacaq bir durumu varmı, yoxdurmu, cümlələri yaşına uyğun qurmursa, narahatçılıq hiss edirsinizsə, çeynəmə, udma problemi varsa, yemək seçmə problemi varsa, koordinasiya problemi varsa, ümumi olaraq bütün inkişaf etaplarında ləngimə, yəni yaş məhdudiyyəti yoxdur. İstənilən yaşda üründəki həm uşaqlarda, yeni yetişənlərdə, böyüklərdə problemlər var. Amma Bakıya gəlmirsinizsə, mən Lənkərana gəlirəm. 22 mart tarixində Avicenna Medical Center klinikasında kompleks testlərlə birlikdə, xaricdən gətirdiyim testlər və aparatlar və vəsaitlərimlə gəlirəm klinikaya, kompleks müayinə edəcəm və
qəbul etdiyim hər pasiyent üçün xüsusi proqram yazacağım. Yazdığım proqramı da özüm müəyyən aylar müddətində izləyəcəm və 25, 26, 27 tarixində Türkiyədə, Tekirdağda, Saray Özəl Eğitim Mərkəzində həm vətənlərim, Türkiyədə yaşayan azərbaycanlıların və türk ailələrimiz, sizin də uşaqlarınızda digər bu saydığım problemlər varsa, Türkiyədəki qəbullarıma öncədən qeydiyyatdan keçə bilərsiniz. Komanda və sənin veriliş və biz minnətdarıq ki, sənin sayəndə məhz biz bu cür insanlarla tanış oluruq. Mənim də bacımın nəvəsini gətirmişəm, yönəltmişəm İsmirə xanımın yanına. İnşallah, inşallah nəticəsini özüm gətirəcəm. Özüm gətirib buna deyəcəksən. Telefon nömrəsini yazım. 050 485 75 25 050 485 75 25 Bayaqdan demək hazırlıqlar gedir. Bizim çox dəyərli sənətkarımız, səhnəmizin həqiqətən o səsi, sənəti, sənətkarlığı ilə, ondan sonra xanım qatınlığı ilə, bəli, bu çox önəm daşıyır. Ümumiyyətlə, bu qadın bizim musiqi, müasir Azərbaycan musiqi sənətinin şəxsiyyət vəsiqəsi olan sənətkarlardandır. Mən sizə tam açıqım deyim və bəlkə də azdır. Çünki Azərbaycan Respublikasının xalq artisti Nisə Qasımova, böyük sənətkardır. Bax, bunu mən buradan yətər deyərlər, çəkinmədən deyirəm, ehtiyat etmədən deyirəm ki, hakim, hamımız bunu belə qəbul edirik. Bu qadın çox dəyərli sənətkardır. Onun ifaları möhtəşəmdir və mən sizə deyim ki, Azərbaycan kəmarda da Nisə Qasımovanı tanıyırlar, şərq aləmində tanınan bir sənətkardır. Biz gəzirik, jurnalistlər oluruq ölkələrdə, xüsusilə Türkiyədə Nisə xanımın mahallarını çox sevirlər, çox ona hürmət edirlər, çox dəyər verirlər. Ondan sonra onun haqqında maraqlanırlar, həmişə soruşurlar bizdən. Və mən çox şadam ki, bu əziz gündə, bu bayram günündə bizim dəyərli sənətkarımız, bizim qonağımız olacaq, hürmətli sənətkarımız Azərbaycan musiqisinin şəxsiyyət vəsiqəsidir. Bu darıxmağın səbəbi Esmirə xanımdır. Hörmətli qonaqlarımız, dəyərli bacı və qardaşlarımız, evlatlarımız, hamınızı xoş gördük. İlk öncə mən Elgiz müəllimə, bir də ki, Esmirə xanıma təşəkkür edirəm ki, mən bura gəldim. Oynadım. Təşəkkür edirəm. Vallahi Ay xanım. Bravo deyən dillərimizi mən yiyərəm. Canım mənim. Vallahi, çox təşəkkürlər. Şükür Allaha. Elgiz can. Can. Bayram günü, bayram günü gəlmişik. Harada icazə verirsəniz? Bax, güllərin içində. Harada istəyirsiniz, orada da əyləşin. Yenə də növbəti gül çərəngi Ağçıçayımdan gəlib, yenə özəl olaraq Nisə xanımın adı üçün. Təşəkkür edirəm. Nisə xanım, biz çox istəyirik. Siz gəlməmişən əvvəl çıxış elədim mən. Dedim ki, Nisə xanım o qədər böyük sənətkar ki, gətirin. Ola bilər ki, bəziləri musiqidən uzaq olan insanlar, ola bilər də indi var elə adamlar. Başa düşümlər, anlamırlar. Çox təşəkkür edirəm. Nisə xanım, Ağçıçay, bu da xüsusi... Çox minnətdarım, Ağçıçay, mən. Ev səmənisi, ay maşallah. Təşəkkür edirəm. Çox sağ olun. Və çox xoşdur ki, nə gözəl. Bayram günü, axır çərşənbə günü biz Nisə xanımla birlikdə bayram edirik. Sizin sənətkarlığınızı bir daha nümayişini biz burada gördük. Papuri necə gözəl, mahallar necə səviyyəli, necə melodiyası gözəl, əsr musiqi, qulağımızın pası getdi. Ay cəmahat, həsrətik biz belə gözəl mahallara. Özümüzü taxtıq, biz daha həlak olduq keyfiyyətsiz mahallar keçirməkdən. Ona görə də, Nisə xanım. Bilmirəm, bugün torpaq çərşənbəsidir, yox. Axır çərşənbədir. Axır çərşənbə mənim bayramımdır. Deməli, mən hamınıza təşəkkür edirəm bu gözəl görüş üçün, bu gözəl ortam üçün. İnanın ki, mən hər dəfə bu sözləri deyirəm ki, mənim hər bir üzül adım bilsəydim və vaxtımız müsahid olsaydı,
her birinizin adını vəsf eləyərək sizinlə birer öpüşüb görüşərdim. Mən çox yaxşı bilirəm ki, Elgiz müəllimin işi çox məsuliyyətlidir. Efir vaxtı, efirdən sonra, efirə gələn zaman bir də qızımız Pərvanəm, ay. Esmirə xanım, yaddaşımı da belə düzəldərsiniz. İnşallah. Hamı sevək. Nisa xanım, elə əziyyət çəkirəm, elə əziyyət. Az qalın Pərvanənin adı yadımdan çıxar. Karolodan sonra. Bilirəm, amma bir məsələ var ki, ən azından çox gözəl ortam olur burada. Düzdürmü Esmirə xanım? Mən gözəl ki, Urahamı gördüm burada, mən Zülüçkamı gördüm. Allah hamımızı var rəsim. Amin. Mən bayramımızı təbrik edirəm. Deməyə sözüm çoxdur, sadəcə elə şeylər var ki, bir balaca ürəyimdə saxlamaq istəyirəm, gələn növbəti verişlərə qədər inşallah. O zaman ki, yepyeni mahnım olacaq. Maşallah, inşallah. Bu başdan balaca anons vermək istəyirəm. Nisa xanım, qurban olum, o anonsu reklamdan sonra deyəcək. Mənim gözüm üstəm. Xaç ilə ayrılmırsınız bizdən, anonsumuz olacaq, hələ demək sözümüz çoxdur. Olacaq, olacaq, inşallah, narahat olmayın. Deyirəm ki, ay Nisa xanım. Bəli, buyurun, buyurun, buyurun. Elgiz bəy, mənim əzizim, mən istəyirəm Esmirə xanım mənim yanımda ailəsin. Niyə? İndi 1-2-3 dəqiqəyə nədənlərini bildirəcəyəm. Hə. İndi söz sənindir qadası. Hay can. Deyəcəm bu saat nə məsələdir? Qardaş. Bəli. İndi deyim yoxsa sonra? Yo, deyin, indi deyin. Ay millət, ey gözəl xalqımız, mən çox əminəm ki, siz hamınız bizdə özünü yaxşı hiss eləməyən, həyatından küskün olan sənət adamlarına çox böyük dəyər verirsiniz. Zatən bugün burada bir də bəlli oldu. Mən nə üçün dedim Esmirə xanım, mənlə yanaşı əyləşsin? Çünki oradan ora danışa bilmirəm. Mən xoşum gəlmir uzaqdan söz atım, sözü yaxından atıram. Mesaj getdi. Bu xanım həqiqətən sözün əsil mənasında olmasaydı, mən bəlkə də yanlış bir defektoloqun, loqopedin yanına gedərdim. Bunu istəyirəm biləsiniz. Bəli. Elgiz, həqiqətən. Allah can sağ olun. Yanlış müalicə mənim günə qədər bu günə bəli. Mən onun... Allah İsmirə xanımın canına sağlıq versin. Bəli. Yəni ki, İsmirə xanım çəkinmədən, ərinmədən, heç ona getmək istəmirdim. Yox, mən necə gedəcəm, necə. Hamınız bilirsiniz ki, Allah'a şükür, qardaşım da bilir, Zülfiyyə xanım da bilir, siz də bilirsiniz ki, mən evdən kənara çıxmıram. Ev, gəldim, oxudum maşına, evə. Ev qızı, ev uşağıyam da mən. O üçün qartıyım qalmışam da, qardaş. Aşqlarım mənim, canlarım. Demək, Esmirə xanım, sağ olsun, özü bizə təşrif buyurdu nacizanı evimizə. Təşrif buyurdu və mən o an şoka düşdüm, Elgircan. Şoka düşdüm ki, adətən xəstə həkimin ayağına gedər, klinikalara gedər. Eşidən kimi dedi ki, mən özüm gəyib ondan danışacağım. Nə danışdı, nə danışmadı, o yadıma gəlmir bircə. Onu bilirəm ki, siz sağalacaqsınız və siz bizə Nisə Qasımova kimi lazımsınız. Can. Gəlirsiniz, gəlin. Hə, gəlirsiniz, gəlin, gəlmirsiniz, mütləq gəlin. Aynə gözəl. Həqiqətən də çox... Biz də dedik ona ki, əmalətdir ya Nisa xanım. Neçə dəfə burada dedik, eşitdik biz, dedik ki, bizim dəyərli gözəl həkimimiz Nisa xanım əmanətdir ya, and olsun Allaha. Bilirəm, elə onu demək istəyirəm ki, gec gəlməyimə görə məni üzrə hesab edin. Çünki xırda para şeylər var ki, o da mənim təmbəliyim, Esmirə xanım burada. Millətimizin, cəmaatımızın qarşısında mən səndən üzr istəyirəm. Çünki o zamanlar mən 2 ay, 2 ay yarım boş buraxmasaydım. Çünki yaxşı idim, forslanırdım ki, əladır. Təzə gedən vaxtı nə deyirdim? İndi Esmirə xanıma sözdüm istəyirəm. Deyirəm ki, istəyirəm ki, bilirsiniz nə üçün belədir, niyə belədir? Deyirəm, Esmirə xanım, ay Allah, Esmirə xanım. Necə çətin olub. Çətin, hələ mən indi saytları, samitləri bitər deyirəm. Esmirə xanım da o üçün baxır-baxır mənə, günün birində Elgiz. Bəli. Çox gözəl insandı Esmirə xanım. Həm peşəkarlığının peşəkarıdır, sonsuz peşəkarıdır, həm də gözəl insandı. O da mən nədən hiss elədim?
Çok teşekkür ederim. Çok sağ olun. Hakikaten de. Bakın Esmire Hanım, ben bir de ne yadımda kalıp benim. O uşaklarla muhalca hamısını görmüşüm gözümden. Allah size razı olsun. Amin. Elgizcan, bir gün geldim. Dedim Esmire Hanım, görüp öyle baktım ben. Ha, dedim ki falan şey, gözler böğürdü. Bir de gördüm gözlerinden yaş akır. İsa Hanım, siz danışırsınız, haberiniz var. Ay, ay Allah, ay Allah. Ya, şükür. Özü de tələsirdi. Bilmem evine tələsirdi ya. Hansısa bir xəstə uşağınla görüşməliydi. Onun gözlərinə doldu, mən ayıldım və ayılan kimi çox pis oldum. Dedim, hə, danışıram, hə, vallahi qəşəng danışıram. Kitabları oxuyuram, dərslərimizi yerinə yetirirəm. Bir dənə üfləyə bilmirəm, üfləyirəm, getmir canlı. Şamları da söndürün, üfləyin də, hələ bir oxuyun da, oxumaq olar. Dedim, inşallah bütün bu malcı qutarsın, oxuyacaqsınız. Sizə mən çox-çox təşəkkür edirəm. Nisa xanım, çox qurban olaram. Bu üfləmək məsələsi laf yerinə düşdü. Bilirsiniz deyə görə, indi siz şam üfləyəcəksiniz. Nəyin üstündə? Sürprizlər olacaq. Qısa aradan sonra. Qısa aradan sonra. Təşəkkürlər. Can. Can. Demək, hədiyələrimiz gəlməkdə davam edir. Nisa xanım. Demək, Əli Əhməd Şiniyyət evi. Şəkidən. Demək, bax, belə bir paxlava, Əli Əhməd. Xoşlayırsınız Şəki paxlavasını, özəl olaraq hazırlayıblar. Canım mənim, ağzı şirin olsun, bayramımız mübarək olsun. Və Emmidən hədiyə. Emmidən demək, xüsusi olaraq, bu ətir çeşidi xüsusi insanların adına görə hazırlayırlar onlar. Bundan Azərbaycanda ikinci bir adam da yoxdur, Nisə xanım. Özəl bir şeydir, bəli. Təşəkkür edirəm. Emmi bir markadır. Emmiyə təşəkkür edirəm, mən çox-çox sağ olsunlar. Ümumiyyətlə, bizim Azərbaycan xalqı doğrudan da biz ara günlərdə, ara vaxtlarda bəlkə bunun fərqində olmuruq. Amma özəl günlərdə, az günləri olsun, toylar olsun, inşallah evlatların toyunda olaq. Toylar olsun, bayramlar olsun, millətimiz öz milli adət ənənələrini göstərir, sevgilərini göstərir, qayğılarını göstərir və bu qayğılar üçün də çox təşəkkür edirəm hamımıza. Çox sağ olun. Çox sağ olun. Mən çox sevinirəm ki, bizim xalqımız sənətkara qiymət verən xalqdır. Biz eləyirik, biz vətəndaş olaraq, ondan sonra Azərbaycanlı olaraq sənətkarlarımızı qaldırıb dağın başına da qoyan bizik və onları necə deyə layiq olduqları şəkildə nətər deyərlər, ağırlayan insanlar da biz ola bilərik. Bir xalqın sən qiymətini, dəyərini bilmək istəyirsənsə, onun mədəniyyət xadimlərinə bax. Nə qədər onun mədəniyyət xadimləri var. Hər şey mədəniyyətdən başlayır. Və mən sizə deyim, Nisa xanım burada olduğu üçün demirəm, bir Allah şahiddir ki, həmişə mən bunu demişəm, sənətdən söhbət düşəndə, sənətkarlıqdan söhbət düşəndə, ola bilər, mən pis adamam. Kübra xanım pis adamdır, mən xarakterdən danışmıram, bunu qarışdırırlar. Deyirəm də, bəlkə insan, hamıya mən yaxşı ola bilmərəm. Yəni ki, bəlkə Nisa xanımın xarakteri mən bilmirəm. Bəlkə pis xarakteri var, acıdır, zəhmlidir, acıdır, bilmirəm. Yəni qarışdırırlar. Çox gözəl xəsiyyət. Vəssalam, tarih getdi. Çox gözəl, həqiqətən. Sənətkar kimi danışırıq. Sənətkar kimi qadının qiyməti yoxdur. Qadının qiyməti yoxdur. Çox sağ olun. Onun səs diapazonu, onun o ürəyə qoyduğu o mahnılar birinci seçimi zövqü. O hər mahnını oxuması həyatı boyu mümkün deyil. Elə hər mahnını oxusaydı, bu dəqiqə 2000-dən mahnısı var idi. Görürsünüz, az çıxardır. Niyə görə? Çünki kəmiyyət onun üçün önəmli deyil. Onun üçün önəmli səviyyədir, keyfiyyətdir. Və biz də onun sayəsində, bu dəyərli xanının sayəsində heç olmasa ildə bir, iki dəfə qulağımız səviyyəli musiqilər eşidir. Ruhumuz yenilənir, dincəl, zövqümüz formalaşır. Ona görə bunlar qiymətli və dəyərlidirlər. Tək onların gözəl səslərinə görə yox. Və onların bizim musiqi zövqümüzü düzgün formalaşdırdıqlarına görə. Görürsünüz, bir qrup müğənnilir çıxıb. Bilmək olunur, bunlar Azərbaycan mahnısı oxuyur. Nə bilim, nə xalq mahnısı oxuyur. Özləri də bilmirlər. Qarışıq, marışıq, sözlər, ağızlarında gələm oxuyurlar, bilmirəm. Və? Və? Əstəğfurullah, yeri gəlmişkən, canını ağırmasın, Elgizcan, sözü kəsdimsə bağışla yine. Buyurun, buyurun. Ancaq bayramda olar da, sözü balla kəsək. Mən bayaq oxudum, doğmalarım, əzizlərim. Bu mahnını, sözlərini Saadət Rıza yazıb, şairəmiz Saadət Rıza.
Musiqi də demək Musa soyun bilmədim yalan çıxdı. Sağ ol. Nə idi? Musa müəllim, bəli. Bu mahnı əvvəl yazılmışdı bir başqasının ifası üçün. Olmayacaq, olmayacaq. Nə bilim, mən lisədən olmayacaq. Saçlarımı tutdum, yoldum evdə. Dedim, siz nə danışırsınız, necə yəni məndən olmayacaq? O, çox xoşa gəlməz bir fikirdir. Təkəbbür var. Bəli, hamımıza aydın məsələdir. İnsanlar gərək məndən yoxdur, mən bir dənəyəm. Dünyanın ən şir... Olmaz. Onda biz buradan mesaj göndərək ki, Ruhan giz. Bir də o mahnı oxuma, məndən bir də olmayacaqlar. Ruhan giz hanım oxusun. Birinci yeri gəlmişkən çox gözəl müğənnidir, qəlbi açıqdır onun. O nə istəyirəsin, mən istəyirəm onu. Bir də istəyirsə hal kim onu olar. Amma mən, bir sən İlgiz, mən istəmirəm. Çünki düşünürəm ki, bu boyda doğmalar, əzizləri var, bu gözəl tamaşaçılar var ki, onlardan olmayacaq. Amma inanın Allaha, bax o göydəki Allaha and olsun. Mən indi ictimaiyyətin içində olan adamam və musiqi duyumu olan insanlar, yəni ki, hamısı eyni fikirdək də, siz o mahnı oxusanız, bir insan sizə irad tuta bilməz ki, təbii ki, sizdən olmayacaq. Mən inana bilmirəm ki, ikinci bir Nisə Qasımov olacaq. Olar bir şey deyil. Olacaq ki, bırak hanım. Xaç edirəm düzündür. Ama, olmayacaq. Mümkün deyil. Sizdən bir də olmayacaq. Utandırmayın məni. Burada onsuz da özümü gücdən saxlayıram. Esmura xan bilir nəyə görə. Can, can. Elgiz can. Növbəti bir mahnı gələcək. Bəli. O da qayıtdım olacaq. Amma qayıtdım iki olacaq. O qayıtdım. Onun bəli, klasik qayıtdı. O ikili. Yeni bir qayıtdım olacaq. İkinci qayıtdım. Bunun sözlərini, o yalandır dünyanın müəllifi, ondan sonra bir sevgi, bir həyat mahnısında, bir neçə mahnılarımın söz müəllifi İkram Əliyev yazmışdı. Dedim ki, ona zəng elədim, dedim ki, mən qəşəyin bir söz istəyirəm. Bax, elə bu cür danışığımla, bu dialektimlə, bu səsimlə mən cəmaata bir etiraf eləmək istəyirəm. Bir etiraf ki, yəni insanlar xəstə olanda inciməsinlər, Allaha üsyan eləməsinlər. Bəli, çünki bəli. Ən böyük, bəli, ən böyük imtihandır. Bu imtihandan həkimlər də çıxacaq. Bəli. Gözəl laqabətlər də bu imtihandan çıxacaq və xəstələr də. Bəli. Amma üsyan olunsa, heç kəs çıxmayacaq. O nöqtə. Allah bağışlamaz. Bağışlamaz. Allah üsyan eləməyə. O nədənlə, o nədənlə İkram Əliyev mənə söz verib ki, inşallah siz nə vaxt desəz, o günü, o saatda qayıtdım iki olacaq. Bəh, Allah bəh, bəh, mən, mən qayıtdım ikini gözləyirəm. Nisə xanım, siz onu hazırlayın. O qayıtdım ikiyə bir dənə təqdimat edeyim ki mən. Söz burada. Göydüm sən quşlar qanat salsın ki, ilahi pərverdigar. Burada, ha, quş, düzdür burada. Söz. Can, bu nədir belə, hədiyə gəl. Hədiyələr gəldəcə davam edir. Şəlalə xanım, siz, Nisə xanıma sizin adınızdan. Demək, bizim adımızdan bir özəl Safir Jevelir, bu da çox məşhurdur. Mən bilirəm. Safir Jevelir Azərbaycanda indi çox məşhur, demək, ziynət əşya. Nə gözəl üzlükdür, bəh, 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 təmiz qızıldan, üstündə brilliant qaşlardır. Siz buna layiqsiniz, bundan artına da layiqsiniz, canım mənim. Bayramınız mübarək olsun. Canım, yüreğim. Bəh, çox görsünüz. Necə gözəldir, baxın, çox qəşəkdir, çox. Safir təşəkkür edirəm, oradan mən bir neçə əşya almışam, hətta gəlimizdə alıb, Safirin xəbəri yox idi, sonra mən ora özüm qonaq getdim Esra xanımdan, möhtəşəm seçimlər var, Allah hamımızın evlatlarına, nəvələrinə toy qismət eləsin, həqiqətən də oradan almağa dəyər, o qədər gözəl, o qədər, nə bilim, tərif eləmirəm, gedib baxarsın inşallah. Çox sağ olsun, çox təşəkkür edirəm. Elgiz, sağ olun. Safir Cavəli, Şəlalə xanım da bizim, sizin deyəndik, sizin qızımız elə bizim qızımız, fərq etməz. Leyla qızımıza hədiyə göndərir. Lalə. Lalə qızımıza. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Allah sizi var eləsin. Ay Allah, nə gözəldir. Bayramı mübarək olsun. Bir nə qədər sevinəcəyəm. Bəli, bəli. Çox təşəkkür edirəm. Bayramı mübarək olsun. İnşallah atasının canı sağ olsun. Ondan daha gözəllərini alsın ona. Sağ ol, canım. O da bizim adımızdan kiçik bir hədiyə olsun. Çox təşəkkürlər. Var olasınız. Çox sağ olun. Və Nisə xanım, 2 dəqiqə istirahat edin. Sizi çox yorduk biz. Qurban olum, ayaq üstə qaldınız. Bax, sənətkarlıq budur. Budur böyüklük, görürsünüz. Baxsınlar. Təzə gəlib baxırıq, heç ayağa durmurlar, heç özlərini elə aparırlar ki, elə bil ki, ilahi pərverdigar, şəhətlərlə gəlirlər, ay kişinin oğlu.
şərtlərlə falan. Sən nə üçün? Çünki sənə biz günahkar bizi. Günahkar bizi. Adamın özü. Razıyam. Yumşaq görəndə. Razıyam. Deyirlər əşi Elgizli olmaz. Mən çox istəyərdim ki biz hamımız bir-birinə o dəyəri verə bilək, o hörməti qoya bilək. Elgiz və Elgiz kimlər olmasaydı biz bu səhnələrə istədiyimiz repertuarla çıxa bilməzdik. Düzdür. Əlbəttə, əlbəttə canım. Allah razı olsun Elgiz. Ömrünüz uzun olsun. Deyirəm ki bu bayram günündə biz hansı xəstəliyə çox tuta bilərik? Bəli. Hansı xəstəliyə? Şirin, şirin. Şirin, əlbəttə şəkər xəstəliyi. Ona görə ha. Demək ki ilkin bənişi çox olacaq. Çünki şəkərdən əziyyət çəkən insanlar irav olsa bu şəkər qalxacaq. Hamısı da zəng eləyəcək. Bayram günlərində işləyir, yazıq gücləndirmiş işləyir. İşini bilir. Ona görə də şəkərdən Allah hamımızı qorusun. Şəkər xəstəliyi ağır xəstəlikdir. Nə mənada ağırdır? Bu xəstəliyə baş qoşmayanda fəsadlar törədir. Göz tutulur, ayaq çürüyür. Hə? Kimin? İlkinin? Bəh, bəh, ilkin ad günüymüş. Alqışlayan, nə gözəl. Gülür, hə? Bizim dəyərli doktorumuzun ad günün mübarək. Ad günün mübarək. Ad günün mübarək. İlkin ad günün mübarək. Onda gözəl mahnı gəlsin, oynayaq da. İşə xalım oxusun ad günü. Dövrələr deyərik, tələs deyək elə var. Üfür, arzu tut, üfür. Bravo! Valla, mənim ad günündə işlisə Qasım iştirak eləmədi. Gör sən necə xoşbəxt bir həkimsən ki, fikir verim ki, ad günündə Nisə xanım burada olmağa nə qəşən üst-üstünə düşdü. Mənim ad günündə baş veriş olur. Mahnı gəlsin könül. Ha? Yaxşı, ilkin doktor şəkər xəstə həkimidir, ondan sonra zob eyni zamanda müalicə eləyir, Kəpəz hospitalda çalışır, onun tövsiyələri var, buyur, şəkərlə bağlı, nə demək istəyirsən Camarda? Bir də mən əlavə edeyim sonra, bir də arxlatma üzrə də çox gözəl mütəxəssisdir, Nahiddə üzərində gör nə qədər iş görür. Maşallah. Əla, Nahid yaman kökəlmişdir, heç demək ki, qarmanalı. Çox kökəlmişdir, dirənci yaranmağa başlayır, insulin dirənci. Tez-tez gəlin, sizə təşəkkürünüzü bildirin. Başınıza dönərəm, o qədər əziyyət çəkilir, həkim bilir siz nə qədər əziyyət çəkirlər bunlar bu xəstələr. Şəhə, ağır vəziyyətdə gəlirlər, hamısı bir kapılanı. Çox sağ olun. Buyurun, nə demək istəyərdiniz həkiminizə? Və necə özünüz hiss edirsiniz? Mən özümü əvvələ yaxşı hiss edirəm. Çünki həkimin ən gözəlliyi ondadır ki, düzgün diagnoz qoyur, düzgün dərman təyin edir. Və mən onun effektini gördüm, burada artıq söz deməyə dəyməz. Bir də ki, Kəpəz hospitalında məsələn, mən girən vaxtdan oranın aurasını gördüm. Yəni, heç bir yerdə, yəqin ki, heç kimi təhqir eləmirlər, elə ya üzünə bilə, amma aura başqa şeydir. O ruhi... Qasılqanda bəyəm, hal kimi təhqir eləyirəm, mən başa çıxım. Yox, deyirəm, təhqir eləmirlər. İsə xanımı görüb çaşıb heç şey. Yox, əzim, elə demirəm, mən deyirəm, ey... Nəsə, axır ki, razısan, yaxşısan, həkimlə öyə də deyirsən, Allah onu qorusun. Allah onu hamınızı qorusun. Çox təşəkkürlər. Mən üçün şeir də yazın. Çox sağ olun. Yəni, istəsəz, mən bir iki kəlmə deyə bilərəm Nisa xanıma ərinə. Sonra, vaxtımız çox azdır, qızı kəsələm. Çox sağ olun. Çox sağ olun, doktor, buyurun. Varımdır, aha. Qarşıdan gələn bayram münasibəti ilə bütün azərbaycanlıları, bütün bizi dinləyən əziz insanları və o cümlədən pasiyentlərimizi təbrik eləyirəm. Bu bayram öz ləziz nemətləri ilə seçilən bir bayramdır və təbii ki, bu həssas qrup ki var, şəkər xəstələri bunlara təsir edir bu bayram, şəkərləri yüksəlir. Onlara həm müəyyən qədər bu təamları belə deyək ki, bir nisbətdə, bir qaydalı şəkildə yemək tövsiyə eləyirəm. Yəni, az-az, müntəzəm qaydada yesinlər və müntəzəm olaraq şəkərlərini ölçsünlər. Biz hər dəfə buradan bildiririk, yeməkdən əvvəl və 2 saat sonra şəkərlərini ölçsünlər. Hər bir belə şirniyyat qəbulundan əvvəl və sonra ölçməklə dərmanlarını qaydaya qoysunlar. Onlara şirin şəkər bir bayram arzulayıram, amma bu şəkər onların həyatında mənfi hadisələrə səbəb olmasın. Amin, amin, can. Doktorun nömrəsini yazın. 077-347-27-27 077-347-27-27 İlkin Əhmədli, Kəpəz Hospital. Doktor, çox təşəkkürlər. Bir həkim kimi də bayaq dediniz arzu tutun.
şamı söndürəndə, sürəndə mən xalqımın qulluğunda durmağı arzuladım. Hər zaman həkim kimi öz şərəfli missiyamı yerinə yetirim və insanlara sağlamlıq bəxş edim. Hər bir insanın həyata gəlməyində elə düşünürəm ki, bir ali məqsədi olur və bu da bizim alnımıza yazılıb həkim olaraq. Ya mən bu peşəni seçməkdən çox qürur duyuram və insanlara faydalı olmaqdan çox şərəf hissi keçirdirəm və Allah bizə can sağlığı qismət etsin sizə, bizə ki, siz bu işləri işıqlandırırsınız, açıqlayırsınız və biz də öz növəmizdə xalqımızın qulluğunda duraq. Çox sağ olun, var olun, çox sağ olun. Çox təşəkkürlər. Və qısa aradan sonra nə olacaq? Qısa aradan sonra deyəcəyiniz. İnşallah, qısa ara. Təşəkkürlər, doktor. Çox sağ olun, var olun. Təşəkkürlər. Çox sağ olun, bayramınız mübarək olsun. Qrupun adı? Hə? Er. Gözəl. Erin? Şov. Ben. Sağ olun. Bayramınız mübarək olsun. Çərşənbələriniz mübarək olsun. Dostlar, tort gəlsin studiyamıza. Emmi parfümə təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar, var olsunlar. Və 149 xanımların xəttinə təşəkkürlər. Görürsünüz ki, studiyamızı özəl olaraq Nisa xanımın şərəfinə necə gözəl bəzəyiblər. Mən çox razı qal. Xoşunuz gəldi Nisa xanım. Çox təşəkkürlər, var olasınız. Yaxına gəlin hamınız. Bayramınız mübarək olsun. Axır çərşənbəniz mübarək olsun. Ruzu bərəkətiniz bol olsun. Belə, neyliyim, necə eləyim, deyəsiniz. Bizə bayramlar çox yaraşır. Bəli. Və... Şokola. Ar. Kimə? Təşəkkürümüzü bilirik. Güzəl torta görə. Şokolada art. Çox təşəkkürlər, var olasınız. Alqışlayaq.